Salam, xoş gördük əziz izləyicilər. Kanalıma xoş gəldiniz. Bu günlərim snickersin hazırlanmasını bölüşəcəm sizlərlə. Başlayıq hazırlamağa. 250 qram əridilmiş yağ əridirik. 2 stəkan şəkər tozu. 4 ədəd yumurtanın sarısı. 1 çay qaşığı çay sodası və xəmir olana qədər un. Çox bərk xəmir olmur. Xəmirimizi yoğuraq. Bax, belə bir xəmir alındı. Baxın, belə biraz qırılan ovuntulu bir xəmir alındı. Və bunu 3 hissəyə bölək. Bunu eyni 3 hissəyə bölək. Xəmirimiz bir balaca dincələnə kimi bizeyimizi hazırlayaq. Yumurtaların sarısını xəmirə vurmuşduq. 4 ədəd yumurtanın ağını bizeyə qarışdırırıq. İlk öncə tam ağırana dək yumurtanın ağını çaldıq. Sonra isə 1 stəkan şəkər tozunu əlavə edəcəyik. Bizeyimiz görürsünüz, tam bərkidir. Bizeyimizin içərisinə 300 qram yırsığı da deyirlər bunun adına. Araq istə deyirlər, qovrulmuş araq istə. Başlayıq xəmirimizi yaymağa. Yaydıqdan sonra bunu tavamızın arxa hissəsinə yerləşdiririk. Çünki çıxmağı asan olsun deyə bizeyimizdən hissəyə bölürük bizeyimizi, yaxırıq. Sonra yer fıstığıdan hər bir tərəfinə belə-belə edirik. Bunu yer fıstığını bizeyin içinə qatanda eyni bərabərdə yaymaq olmur xəmirin üzərinə. Bunu bizeyin içinə qatanda xəmiri deşdiyinə görə mən belə edirəm. Səsən dərəcəli soba, qabaqcadan isidilmiş sobada bişiririk. Pişdi, kündəmizin biri hazırdır. Tam soyusun, soyduqdan sonra kağızını çıxardaq. Qorjularımız soğudu. Kremimizi hazırlayırıq. 200 qram kərə yağıdır. Bir banka qatlaşdırmış süddü. Qaynadılmış, qatlaşdırılmış. Kremimiz hazırdır. Başlayıq kremləməyə. Kremi 2 hissəyə bölə, çünki 2 aranı kremləyəcəyik. İkinci qorjumuzu yerləşdiririk. Üçüncü qorjumuzu isə tərs tərəfini çeviririk. Fıstıqlı tərəfi arasında qalmalıdır. Çünki üzərinə şokolad tökəcək, sığallı olmalıdır. Böyür hissələrini rəndədən keçirilmiş
şokoladdan eləyirəm. Üzəri üçün mən biraz skşonu götürmüşəm. Qaynadılmış malakodur. Biraz kərə yağıdır. Gözə yağı tökdüm. Biraz da şokolad tökürəm. Bunu buğun üzərində əridirik. Şokoladımızı əritdik. Skşonu tökəndə dadlı olur. Üzərini şokoladını tökdük. 1 saat gözləməliyik. 1 saatdan sonra inşallah kəsib göstərərik içərisini. Tortumuz hazırdır. 1 saat keçdi. Kəsək görək necə alınıb. Bir gün qalsa daha gözəl olar. Çox gözəl dadır. Çox gözəl alınıb. Eyni Snickers kimidir. Dostlar, bəyəndisə kanalımıza dəstək olmağı unutmayın. Yeni videolarda görüşmək ümidi ilə. Hələlik.